Hər vaxtınız xeyir olsun, dəyərli bizim tamaşaçılarımız. Hər zaman sizinlə görüşmək, hər zaman sizinlə olmaq bizim üçün təbii ki, çox xoşdur. Və ümid edirik ki, bu qarşılıqlıdır. Xəzərin sahilindəsiniz, əzizlərimiz. Bu sərin payız günündə Xəzərin mehi hesab edirəm ki, ruhunuza bir ilıqlıq bəxş eləyəcək. Niyə bunu əminliklə deyirəm? Çünki bizim qonağımız öz sənəti ilə, öz dəstəxətti ilə, öz şəxsiyyəti ilə hər zaman ürəyimizdə taxt qurmağı bacaran bir insandır. Bu insan xalq artisti, muğam ifaçımız, öz gözəlliyi ilə gözümüzü oxşayan bir xanım, Mələk xanım Əyubovadır. Xoş gördük sizi biz. Çox sağ olun dəvətinizə görə. Birinci dəfədir ki, sizin qonağınızam. Böyük məmnuniyyətlə bugün dəvətinizi qəbul edib gəlmişəm. Ümid edirəm ki, verilişin sonunda öz qiymətinizi bizə vermiş olacaqsınız. Bəli, bu verilişimiz də bizim ilk dəfəsiniz. Hər verilişə hazırlaşanda sanki qonağımın mənə verəcəyi impulsu indidən hiss edirəm. Bugün də yaxşı olacağına əminəm, çünki qonağım hamıya yaxşı tanışdı. Bu həftə çox verilişlərə dəvət almışam. Biraz yorğunam. Amma doğrudan da xoş yorğunluqdur. Kimin üçün çalışırıq ki? Demək olar ki, Mələk xanım dedikdə artıq hər bir kəs bilir Mələk xanımla nə gözlənilir, hansı ifalar, hansı söhbətlər, onun ümumiyyətlə fəaliyyəti çox şaxəlidir. Bilirəm ki, həm müəllimə kimi fəaliyyət göstərirsiniz, həm müəllim kimi, həm də ki, müəyyən bir iki məlumat da var onu söhbət əsnasında deyəcəm. Elə ilk sualım, şəxsən sizin şəxsi aspektdən yanaşaraq sizin özünüzə verəcəm və ilk olaraq icazə verin, mən sizə yalnız Mələk xanım deyim. Əlbəttə, buyurun, səmimi. Bu sizin gəncliyinizə dəlalət edən faktordur. Mələk xanım xoşbəxt insandır? Tam ümumiyyətlə xoşbəxt insan yoxdur. Yəni, amma bütövlükdə götürəndə özümü xoşbəxt bir insan hesab edə bilərəm. İmumilikdə götürəndə Mələk xanım xoşbəxt. Amma yəni, o, mən düzgün olmaz deyim ki, tam mən xoşbəxt insanım. Yəni, belə bir şey ola bilməz. Tam Əlbəttə, xoşbəxt insan yoxdur. Yəni, bax, bu fikrinə razı... Qəti surətdə, yəni, mən deyirəm, tam xoşbəxt insan ola bilməz. Razısız mı bu fikirlə ki, xoşbəxt insan yalnız xoşbəxt anını yaşayan insandır? Xoşbəxt yəni, həmin anlar an xoşbəxt yaşaya bilər, amma yəni, həyatımda yəni, belə əminliklə deyə bilərəm ki, məni bir xoşbəxt qadın, xoşbəxt sənətçi, xoşbəxt ana hesab etmək olar. Yəqin hamı mənimlə razılaşar ki, Mələk xanımın ifası ilə şəxsiyyəti bir-birini tamamlayanlardandır. Mələk xanım, ümumiyyətlə şəxsiyyətin formalaşması üçün bir insanın şəxs kimi cəmiyyətdə, ailədə öz mövqeyini təsdiq etmək üçün hansı parametrlər, hansı amillər əsasdır? Mütləqdir ki, belə deyək, bölək biz onu üç hissəyə. Üç hansı amil əsasdır? Ümumiyyətlə, şəxsiyyətin formalaşması üçün ən əvvəl onu deyim ki, hər şey birinci ailədən irəli gəlir. Yəni, o kökdən irəli gəlir. Doğulub boya başa çatdığın ailədən, mühitdən və necə o formalaşmağın birinci, yəni, oradan irəli gəlir. Sonra Yəni, ailənin, valideynlərin sənə göstərdiyi o düzgün yoldan necə ki sənə istiqamət verilir ondan. Yəni, bu bilirsiniz mərhələ-mərhələ. Ətraf mühit, yəni ki, faktoru... Mərhələ-mərhələ yəni, keçir də bu suala ona görə biraz geniş cavab vermək lazımdır. Sonra gəlir məktəb illəri, sonra gəlir yəni, gənclik illəri, belə-belə-belə-belə. Yəni, ən əvvəldən dediyim kimi, yəni kökdən hər şey... Ot kökü üstə bitər, yəni deyilib, hər şey doğru, düzgün gedərsə, yəni doğru, düzgün o tərbiyə, o istiqamət doğru, düzgün gedərsə, bu istər-istəməz o mərhələləri də keçdikcə, artıq özün də özünü dərk elədikcə, artıq o başlayır, o ailə də bir balaca kənara, qalır. Artıq sən artıq özün öz həyat yolunu müəyyənləşdirirsən qədəm və burada sənin üzərinə düşür məsuliyyət.
və bu məsuliyyəti dərk edirsən doğru düzgün, sonra o sənə verilən tərbiyədən doğru düzgün nəticə çıxardanda, məktəb illərində, ali məktəb illərində sənə verilən o savaddan, o müəllimlərin, o həyat təcrübəsindən aldığın o nələri almışsansa, onları sən doğru düzgün özündə mənimsəyəndə və həyata keçirdəndə bir də görürsən ki, yavaş-yavaş, mərhələ-mərhələ sən bu yolu doğru düzgün gəlmişsən və görürsən ki, yavaş-yavaş sən artıq şəxsiyyətə doğru gelirsən. Müsahibələrdə qeyd eləmişəm ki, yəni o istedadla bağlı görürsün suallar olanda o valideyni mən həmişə bəli. İstəyir uşağın tərbiyəsində mi və doğru düzgün yolda olmamaqda həmişə mən ümumiyyətlə ən birinci o kökün üzərinə və valideyni birinci üzərinə yəni istəyir yaxşı mənada, istəyir o pis mənada. Həmişə birinci valideyn istəyir ki, mənlə barışır, barışsın, barışmır, yəni özü bilər. Bu mənim fikrimdir. Yəni ən birinci valideyndən asılıdır. Ona yəni, görə də tamamilə haqlısınız bu mənada ki, genetik kodlar mütləqdir ki, öz əksini bəli, tapacaq. Həm genetik, genetikdən də başqa, yəni o valideyn bilirsiniz, biz uşaq olanda bizi doğru düzgün valideyn istiqamətləndirir. Nəyə görə? Yəni mən uşağam, məndə bir istedadı ən birinci kim müəyyən edir? Valideyn, hələ biz müəllimlərimizdən əvvəl. Yəni bizim özümüz özümüzü dərk eləmirik. Körpə uşaqkən yəni artıq bizi valideyn görür. Deməli, birinci valideyn üzərində. Ola bilsin, valideyn görməyə bilər. Sabahda mənim o istedadım itib bata bilər, gedə bilər. Yenə deməli, günah qalır valideyn üzərində ki, bu yəni görə bilməyib. Bu evladı və düzgün istiqamət verməyib. Mən ona görə deyirəm ki, yəni mənim uşaqlıqda valideynim istedadımı görərək artıq 3 yaşından məni radioya, sonra 5 yaşımdan keçmişdi, hələ 6 yaşım hələ tamam olmamışdı. Mən qeyd edirəm ki, o vaxtı biz elə bir dövrdə, yəni yəni elə bir dövrdə mənim məktəb illərimə təsadüf olunur ki, 7 yaşına bir gün qalmış. Əyəm tamam olmasa orta məktəbə götürmürdülər. Amma mənim valideynlərim məni, hətta 6 yaşım tamam olmamış, məni məktəbə, yəni birinci sinifə aparıblar və heç belə qəti mümkün olan bir şey olmayıb. Yəni o vaxtın çox əzab, əziyyətindən, çətinlikləri ilə məni yəni, mənim uşağım belə istedadlıdır, siz nə danışırsınız? Mənim uşağım 3 yaşından muğamat oxuyur, mahnılar oxuyur. Yəni, valideynin təkidi ilə mən ona görə, yəni, hərdən o deyirəm ki, mən 16 yaşım olmamış, mən artıq universitetə daxil olmuşam. Və belə-belə, yəni, valideynimin məni öncədən görməyi, mənim həyat yolumu, sənət yolumu düzgün, yəni istiqamətləndirməyi, çünki mən uşaqlıqdan bizim ailə musiqiçi ailəsidir, yəni gözümü açmışam, bu ailədə saz səsi, muğam ifası eşitmişəm və belə də bu ruhda da böyümüşəm. Amma onunla baxmayaraq mən bu sənətə çox belə, yenə deyirəm, elə bir dövrdə idi ki mənim də, yəni uşaqlığım səhnədə, sənətdə elə bir sənətkarları var idi ki, istəyir kişi sənətkarları, istəyir xanım sənətkarları. Çox tələbkar, sözünü bilirsiniz, demiş. Elə sənətkarlardan 100 ildə bir dəfə gəlir. İndi heç arzu edirik, elə sənətkarlar haçan olar olmaz. Yəni, belə sənətkarlar var idi səhnədə və o məsuliyyəti də çox qorxudur adam ki, mən necə gedib o səhnədə onlarla bərabər bir səhnəni bölüşəcəm, mən necə tanınacam. Yəni, bu qorxu, bu məsuliyyət hətta məni bu sənətə gəlməkdən çəkindirirdi, bilirsiniz. Yenə də mənim valideynlərimin təkidi ilə ki, sən bu sənətdə olmalısan. Bilirsiniz, mən yenə də gətirirəm bu valideynlərin üzərinə ki... Birinci amil, birinci parametr, bioloji valideyn, ətraf mühit, ikinci... Məktəb, aldığın məktəb, bir insan şəxsiyyət kimi formalaşmasına üçüncü amil. Üçüncü amil də artıq sənin ali məktəbdə gənclik illərin və sənə doğru düzgün yol göstərən və ümumiyyətlə Allah-u Teala'nın da yazısı. Bəli. Bu
Allah-u Teala'nın o alın yazısı var, ondan da kaçmak olmaz. Yani buna en birinci Allah-u Teala'nın alın yazısını əlavə eləmək lazımdır ki, yani o artık gənclik illərindəki ali məktəb illərində bilirsiniz, düzdür, heç kim asanlıqla heç bir şeyə nail ola bilmir. Hər şey çətinliklədir. Amma o çətinliklə bərabər o sənə o kömək əlinə uzadan insanlar ki, sənə hardasa rahatlığından səni gəlib tapırlar. Bax, o Allah Taala'nın bir yazısıdır ki, elə bil ki. Yəni səbəb salır. Allah insanın qarşısına Allah Taala onları göndərir ki, səbəb salır sənə və bir kömək olsun. Bəli, yol açmağa bir səbəb bu, olur. Bu üçüncü mərhələ gəlib ki, doğrudan o mənə kömək olan, mənə dəstək olan o insanlar elə bil bir cığırı aça-aça mən mərhələ-mərhələ getmişəm və hər dəfə də o insanlar mənə dayaq olublar, kömək olublar. Hər dəfə yeni bir mərhələdə yeni o bəstəkarlarmı, şairlərmi, elm adamları, müəllimlərim, yəni mənim sənət yoldaşlarım. Bilirsiniz, yəni hamısı kömək ola-ola bir də görürsüz gəlib dediyimiz şəxsiyyətə doğru. Şəxsiyyət kimi qarşımızdadır və əsas amil insanın ikinci həyatı. İkinci həyatı yəni, ailə qurandan özünün qurduğu ailə. İnsan harda doğulacağını özü seçə bilmir, hansı ölkədə doğulacağını. İnsan valideynini özü seçmir, insan millətini, irqini özü seçmir. Amma peşəsini özü seçir. Düzdür, Allahın qisməti də burada rol oynayır. Amma hər halda peşə seçimi insanın özünə məxsusdur. Bir də ki, ailə seçimi insanın özünə məxsusdur. Və növbəti etap artıq insanın özünün qurduğu düzən və açdığı yoldur. Bu mənada Mələk xanım ailədə, yəni sualın dolayısıyla qoy belə başlayayım ki, Mələk xanım sənətkardır, Mələk xanım anadır, Mələk xanım həyat yoldaşıdır, pedaqoqdur və s. Yəni insan yaşadıqca yəni bir neçə qazandıqları mövqeləri olur. Mələk xanım ən çox özünü harda tapır? Çünki insan öz-özündən təklənəndə, özü ilə söhbət eləyəndə bir tanrı ilə ünsiyyətdə olur, bir özü ilə ünsiyyətdə olur. Bəli, istənilən qadın deyəcək ki, ailədə, yəni istənilən qadının arzuladığı, özünü tapındığı bir qurduğu yuva var, özünü orada görəcək. Amma bunu sənətkarlara şamil etmək olmaz, Mələk xanım. Bunlar təkliyi biraz da çox sevilir. Bəli, çünki sənətkar sırf özü deyil, sənətkarın mühiti yalnız ətrafa verdiyi impulsdur. Bu mənada ailə desəniz qadın kimi sizi anlayaram. Amma bir şəxsiyyətdən ki, dolayısıyla bu suala keçid alıram, özünü harada tapır bu şaxələrdən? Sözsüz bayaq dediyiniz kimi ailədə o öz yerində, yəni dediyiniz kimi bir qadın kimi, bir xanım kimi, bir ana kimi. Amma başqalarını bilmirəm, mən çox vaxt tək olmağı sevirəm. Çünki ola bilsin, o da nədən bilirsiniz yaranır? O qədər ki, biz insanların içərisində oluruq. O qədər biz tədbirlərdə oluruq, biz hərdən istəyirik ki, bilirsiniz, təklənək. Mənə deyəndə ki, dünyanın hansı yerində gözəl istirahət edirsən, harada, bax, dəniz qırağında, Xəzərin sahilində, sənə belə istirahət, mən deyirəm ki, bəlkə də inanmazlar ki, mən evdə tək oturub, bəlkəm, sakit belə oturub, öz düşüncələrimə dalanda mən istirahət edirəm. Təbii. Çünki hər şeydən uzaq, sakit, heç kim mənə mani olmur. Nə Xəzərin səsi, dənizin, dalğanın səsi. Hətta dalğanı belə işitmək istəmirəm, deyil mi? Nə qədər gözəldir musiqi səsi, nə qədər gözəldir dənizin səsi. Amma hətta ondan da istəyirsən ki, hərdən bir sakitləşib rahatlıq tapasan. Bu mənada həyat yoldaşının insanı tamamlaması çox vacib faktordur. Bu bir qədər çətin məsələdir, amma mümkündür. Yəni,
Araşdırdım və müəyyən mənbələrdən var ki, təbii ki, biz bu dezinformasiya... Daha 35 ildir danışıram mən bunlar. Dezinformasiya dönəmində yaşayırıq. Yəni ki, istənilən informasiyalar öz təsdiqini müəllifin özündən eşitməsən, inandırıcı deyil. Bu mənada müəyyən mənbələrdə var ki, həyat yoldaşının sizi sənətə gəlməyə razı olmayıb. Amma digər mənbədə var ki, əksinə, o sizi həm dəstəkləyib, hətta irad da tutub bəzi məqamlarda ki, niyə konsert vermirsən deyə. Bax, bunun... Hər ikisi olub. Hansı olub? Hər ikisi olub. Yəni, özüm açıqlama verim. Ümumiyyətlə, biz qohum deyilik, amma bir yerdə böyümüşük. Ailələrimiz, yəni... Qohumluq əlaqələrimiz olub, gediş, gəliş. Mən həmişə bunu söyləmişəm ki, mənim bu sənətdə gəlməyimə və bu sənətdə olmağıma onun ailəsinin çox böyük kömək olub və sonra da dəstək olub. Bu öz yerində, çünki rəhmətlik qaynatam, qaynanam Allah can sağlığı versin. Həmişə uşaqlıqdan mənim, bilirsiniz, sənətimi o qədər çox sevirdilər. Yəni ki, o vaxt heç bilmirdilər ki, mən o ailəyə gəlmə olaram. Amma mənə uşaqlıqdan yəni, kömək olublar ki, bu sənətə gəlməyimə, çünki özləri yəni, elə bir ailədir ki, onların dəstəyi var idi. Yəni, onların o vaxtı mənə dayaq olacaq qədər belə bir gücləri var idi bu sənətdə. Çünki hər devrin öz çətinliyi var və o zamanın da öz tələbləri var idi, öz çətinlikləri var idi. Yəni, bu çətinlik onlar mənim üçün aradan qaldırıb o vaxtı. Və mən gəlib universitetə daxil olmuşam və ondan sonra da bu sənətdə müəyyən o yeri tutmağımda da nə mənada, mənim istedadım var, mən, yəni hər şey. Amma dediyim kimi, yəni müəyyən o dayaq dediyim, onlar mənə yəni çox kömək olub. Da belə alındı ki, mən bu ailənin gəlini oldum. O mənada mənim yoldaşımın yəni, bir balaca mən deməzdim. Yəni, bu sənət aləmi hamıya məlumdur ki, təbii ki, istər-istəməz xanım evə gec gələ bilir, tədbirlərdə ola bilir. Ümumiyyətlə gəlməyə bilir. Günlərlə evə gəlməyə bilər. Yəni, nəyə görə? Çünki qastrol səfərlərindədir. Bu da yəni, sözsüz ki, hər ailə qəbul eləmir. Bunun çətinlikləri var, öz də o zamanda tamam, yəni ki, heç hər kəs öz qız evladını sənətə qoymurdu, heç oğul evladını sənətə qoymurdu, amma haradasa öz xanımını bu sənətə qoymaq nə dərəcədə, yəni heç bəlkə özü istəsə də, dediyim kimi, bu ailədə yəni, böyümüşəm, amma el qınağı var idi, el gözü var idi, haradasa buna görə biraz, bilirsiniz, elə şeylər var idi ki, nüanslar, ona görə, yəni tam deyim ki, belə sət çəkdi, yox, haradasa belə dedi ki, bəlkə oxumayasan. Yəni, mən də elə belə bir hay gərək idi mənə. Dedim ki, yox, deyirsən oxuma, oxumaram. Ailəsindən həyat yoldaşından böyük sevgi ilə danışır, gözlərindəki işarətdən bəllidir. Amma sonra... O bayaq dedim ki, necə böyük sənətkarlarımız var idi. Artıq mən amma illərdir səhnədəydim. Artıq bu sənətkarların elə bir dövrü idi ki, belə o yaşlanma dövrləri idi də, səhnədə gənclik biraz az idi. Nəyə görə? Dediyim kimi, hər kəs öz evladlarını bu sənətə... Sənət çox gözəl sənətdir. Bəli.
Ama çok çetinlikleri var. Çetinlikleri de bayağı hem sadaladığım olardı, hem de ümumiyyətlə, yani birisi zähmeti çoxdur bu sənəti. Yani bu sənəti sevməsən, bunun əzablarına qatlaşmaq çok mümkün zähməti, değil. Yani o kadar bilirsiniz, istedadın olsun ki, istedadın o kadar aşıb daşsın ki, artık bunun karşısını almaq olmasın. İstər valideyn, istər yani ailə qurduğun bir insan, bilirsiniz, artık bilsin ki, sən xalqa, bu xalqın malıdır da, bu bunu bilirsiniz, elə bil ki, gizlətmək olmaz. Bunu xalqdan almaq cinayətdir. Artıq bunu qarşısında belə görəndə yalnız onda icazə verə bilər ki, yoxsa elə bir səsi var, hə yəni o başa düşürsüz. Ona görə də mən elə bilin ki, mən bir il oxumadım və elə bil mən o bir il səhnədən çəkiləndən sonra elə bil mənim səhnədə olmamağım elə bil görsəndimi, ya mənim inansız yoldaşım o qədər pis belə hala qaldı ki, sənsiz elə bir səhnə boş göründü, indi onun dediyi. Həm də sizin razılığınız bir balaca, mənə buna yorğunluqdan irəli gəlir. Sanki elə bir o pauzaya bir ehtiyac var. Bəlkə də mən özüm bilmədən, siyasi bir iş görmüşəm. Yəni ki, mən səni sənətimdən çox istəyirəm, bu da olub. Əslində elədir. Həm yoxluğu hiss elədir. Əslində elədir. Yəni mən həmişə ailəni, həmişə uşaqlıqdan da, mən həmişə ailəni öndə görmüşəm. Mən əgər bilseydim, mənim nə qədər güclü sənətim var, bilirsiniz, heç mən özümü sənətsiz təsəvvür etməsəm də, mən əgər mənim ailəm olmayacaqsa, mən o sənəti ona görə, sənəti ikinci plana çəkməyə, yəni mən hazır idim. Ona görə ola bilsin ki, yoldaşım yəni düşündü ki, o, yəni bu bir cinayət olar da, çünki artıq illər ötüb, o deyilən o sözdən, yəni məni səhnədən çəkindirmək məsələsi, o deyilən sözdən artıq 26-27 il keçib, indi də yəni məndən çox görürsüz ona minnətdarlıq hissi, bu həqiqətən də elə belədir, belə dolmalıdır. Minnətdarlıq hissi, yəni ona hər dəfə deyirlər ki, sən sağ ol ki, doğrudan sən, yəni doğrudan sağ olsun ki, bu elə belə söz gəlişi gözəl, yəni tərif mənası, tərifə görə yox. Doğrudan yəni hər bir kəs bilirsiniz, o məni bu sənətən doğrudan çəkindirmədi. Çox əziyyətlərə qatlaşdı. Sözsüz ki, evlatlar böyüdü evdə. Onların günlərlə, aylarla, aylarla yox, yəni belə ən azından günlərlə evdə olmamağım heç bir yəni təsiri olmadı. Mənim çünki özüm də elə bir insanam ki, mən hətta günlərlə evdə olmasam da o evdə hiss olunmuyor ki, mən yoxam. Çünki o evin, o uşaqların hər bir səliqə, səhmanı, onların tərbiyəsi, onların hər bir yəni evdə heç nə bilinməyib ki, bu evdə xanım yoxdur və yaxud da ki, bu evdə xanım müğənnidir. Bu heç vaxtı hiss olunmuyor. İndi bir sual verəcəm, amma bilmirəm nə dərəcədə səmim olacaq. Yəqin ki, sizə dəstək ilə yanaşı iradları da olub. Ən çox müəyyən iradları məlumdur ki, var. Yəni ki, bizim söhbətimiz səmimi hisslərə köklənir. Ən çox iradı hansı nüans olur? Bax, iradı bilirsiniz hansı iradları var. O həmişə deyir ki, sən bu sənətdəsənsə, mütləq sən bax bu muğamların hamısını oxumalısan. Sən konsert verməlisən. Sən inanın ki, o məni bəlkə belə sirkələməsə, mən bir də görürsünüz, başım qarışır ailəyə, başım qarışır. O mənə deyir, xeyr ola, sən bu il muğam yazdırmamısan, xeyr ola, sən filan çargı oxumadın, sən filan muğamı oxumadın. İnanın Allaha ki, bax, o məni belə deyirəm ki, hə, doğrudan. Bax, onun iradları yalnız budur. Mələk xanım, amma öz uşaqlarını sənətdən uzaq böyüdüb, belə deyək. Biraz sənətə çox təbliğ eləmir bir ana kimi. Xüsusən də bu ananın həyat yoldaş tərəfindən dəstəyi var idi. Amma uşaqların tərbiyəsində uşaqların gərək, o qədər sənətdə istedadı o qədər aşıb daşı idi ki, məsəl üçün mən onun qarşısına bilməyirdim. Mən deyirdim ki, mənim uşağım mütləq müğənni olmalıdır. Bizdə yoldaşım başqa sahədədir, amma rəssamlığı uşaqlıqdan oxuyur. İncə sənəti onun da, yəni incə sənətlə bağlılığı var. Amma evlatlarım onun yolu ilə getdi. Necə? Yəni incə sənətin bir qoludur da, yəni rəssamlıq,
sonra modelyer, dizayner. Yəni uşaqlarım bax bu istiqamətdə, yəni böyüdü. Yəni bu seçim uşaqların öz ixtiyarına verildi, öz ixtiyarına verildi, amma yenə deyirəm, yəni mənim nə oğlumda, nə qızımda, mən həmişə deyirəm, mənim qardaşımın, bacımın balalarında çıxdı o istedad, o bəstəkarlıq, o oxumaq. Amma öz evladlarımda ancaq bu tərəfi gördüm. Bir modelyer, yəni qızım mənim uşaqlıqdan rəsimlər çəkirdi, dizaynla belə məşğul idi, oğlum da elə həmçinin. Oğlum da elə uşaqlıqdan xarici ölkələrdə təhsil aldı, o uşaqlıqdan kompüterdən, sonra xarici dilə yəni uşaqların meylədi, indi proqramistdi. Bax, yəni bu yolda onların öz, mən onların yəni istədikləri hansı bir sənətə heç vaxtı müdaxilə eləməmişəm, amma onlar bu istiqamətdə böyüdülər. Bu da incə sənətdir də. Yəqin ki, bundan sonraki nəsil, ola bilər nəvədə, nəvələrdə çıxa bilər, ola bilsin. Mütləq, onun qığılısından hiss olunurmu? Var mı nəvə? Hə, elə ki, mənim mahnılarımı, musiqilərimi belə qoyursan, hətta ağlayır, elə sakitləşir. Özü də bir nəvəm, indi ikinci nəvəm, hələ balacadır da, 3 aylıqdır. Adını da mələk qoyublar. Hə, o hiss eləyirəm ki, elə deyəsən mələyin yolundan, amma oğlum çətin məsələdir. Oğlum ona indi icazə versə bilmirəm. Gələcəkdə həyat göstərəcək ki, ikinci həyatın həyat yoldaşı yəqin ki, ona dəstək olacaq. Bildiyim qədər ilə cəbhə bölgələrində ən çox konsert verən sənətkarlarımızdandır. Mələk xanım biraz fərqli auditoriyaya da üstünlük verir. Yəni, bilirəm ki, Mələk xanım cəbhə xəttində ehtiyacı olan auditoriyaya konsert proqramlarından çıxış edib və hər zaman onlara vətənpərvərlik ruhunda, ümumiyyətlə, biraz uzaq olan, biraz çətinliyi olan insanlara musiqi ilə sirayət etmək daha asandır. Son zamanlar olurmu belə görüşlər? Çox yaxşı məqama toxundu. Hər bir sənətkarın mütləq borcudur vətənə xidmət edən əskərlərin həm yoxlasınlar, həm də onlar üçün əllərindən gələni etsinlər. Bilirsiniz, cəbhə xəttində bölgələrindən danışdınız. O da elə bir zamana təsadüf etdi ki, 88-89, yəni ən qaynar vaxtlardan, o vaxtdan üzü bəlkə də 95-ə qədər, bax belə. Elə bir cəbhə bölgəsi olmayıb, mən ora getməyim. Birin deyəcəm sizə, yəni Tərtərdə. Tərtər heç getmək mümkün deyirdi, yəni Ağdərə, Dəmhara. Amma Tərtərdə artıq bir sərhəd, bax, o biri tərəf, yəni düşmənləri idi, bu biri tərəfdə biz, özü də qışı idi. Heç belə otaqda oturmaq mümkün deyildi də, yəni təbii ki, o vaxt heç istilik sistemi də yox idi. Biz qarın altında tar, kaman və mən və əskərlər, orada atışma səsləridir. Biz də burada oxuyuruq, buşlaq giyindiriblər, əskərlər necə giyinib, biz də elə giymişim. İnanın, biz oxuya-oxuya hansı ki əskərlər bizlə oturub üzbəyiz, bir neçə, bəlkə bir neçə mahnı oxuyandan sonra bir də dedilər ki, misal üçün, həmin əskər vəfat. Təsəvvür ki, o dərəcədə biz ora yaxın idik. Azərbaycan
inanın ki biz hiç korku hissi yok idi bizdə. Ki yani 5 dəqiqədən sonra belki mən də ölə bilərəm. Belə heç adam ruhu da tərpəmirdi. O vətənpərvərlik hissi o qədər insana güc gəlirdi ki. Sən yani heç nəyi belə ağlına gətirmirdin ki mən ölərəm, mənə nə olar, mən bu boyda yolu gəlmişəm. Ay balam, mən ailəm var, evim var. Amma onu da deyim ki yoldaşım da həmişə ara gedirdim, mənlə gedir. Dedim, abla, evde uşaqlar var, heç olmasa sən qal. Mən getdim, öldüm, heç olmasa sən qal uşaqların yanında da. Bədii vasitələr ümumiyyətlə insanın hansı ideologiyanın təbliğatına ən vacib faktordur. Bu mənada musiqi əvəz edilməz. Yəni, musiqinin ahəngi altında özünü öldürənlər var. Musiqinin təbliğatından güclü. Dünyaca məlum faktlar var ki, musiqin təsir altında müəyyən psixoloji hallar keçirdənlər var. Bu mənada siz musiqiçilər insanın birbaşa mənəviyyatına, ruhuna hopan insanlarsınız. Və Mələk xanımın yaradıcılığına nəzər yetirəndə görsən ki, köhnə, indi bu tendensiya daha çox öz əksini tapıb. Retro. Köhnə mahnıları yenidən yeni nəfəs vermək, yeni nəfəslə ifa etmək ilk addımı siz atdınız, deyil mi? Və indi bu addımı atan gənclərimiz var. Onlara müəyyən mənada fikirlərinizi bildirirsinizmi? Çünki müəyyən mirizmalar var ki, görürsən ki, o mirizmalarda onlar özünə məxsus bir dəyişiklik eləyir. Mənim subyektiv fikrimdir, mən hesab edirəm ki, onları etmək olmaz. Çünki illərdir... Yox, düzgün olsa qoy etsin. İllərdir dinləyici bilir ki, bu mahnıda bu not səslənəcək, bu mahnıda bu hissəyə qalxıb enəcək, amma onu yeni ifaçı fərqli yöndə Yox. Təqdim eləyir. Elə şey var ki, elə yəni... Mahnı necə yazılıbsa, o notdan kənara çıxmaq olmaz, öz yerində. Amma əgər o özünə uyğun, o mirizmlər eləyirsə, boğazlar eləyəcəksə, o heç bir qabahəti yoxdur. Çünki hər kəs öz səsində, öz nəfəsində, öz ifasında bir gözəlliyini, o da onun yaradıcılığıdır. Amma xələl gətirməməli. Çox ahəstə, çox mülayim, çox qəribə bir səs tonu var. İslam Rızayevin Seygahı. Mühür vurduğu bir muamdır. Sonra Yaqub Məmmədovun Mənsuriyyəsi və bir sıra sənətkarlarımızın... Bunu Əsgərovun Bayat Kürdü, Bayatı Qacarı. Bilirsiniz, və... bilənlər, eşidənlər Aha. bilir ki, elə bil, Qulu Əsgərovdan başqa Bayat Kürdü kim soxuyandı elə bilirsən ki, qulağı ayrı bir səs gəlir. Çünki onun səsini elə bil köklənib o muğam. Bəli, və müəyyən ifaçılar var ki, muğam ifaçıları var ki, bütün muğamları ifa edir, bu bəllidir, məlumdur. Amma hər bir ifaçının özünün bir şah əsəri olur. Bu rəssamlarda da belədir, bu şairlərdə də belədir, bu bəstəkarlarda da belədir. Mələk xanım Əyyubovanın şah ifası onun fikrincə, çünki hər bir insan öz-özünə daha çox özünü tənqidi yanaşır. Mən çox tənqidi yanaşıram. Bu mənada Mələk xanım Əyyubovanın özünün şah əsər hesab etdiyi ifa hansı ifadır? Konkret deyə bilməyəcəm nəyə görə. Çünki hətta mənə deyəndə hansı muğam, deyirəm ki, nə bilim, vallahi, hansı muğamı oxuyuramsa, görürəm ki, özümü orada tapıram. Yəni, öz səsimə uyğundur bütün muğamlar, nəyə görə. Çünki səs diapazonum buna imkan verir. Bayatı Şiraz dəzgahını, Mirzə Hüseyin dəzgahını, Şahnaz, Mahur Hindi muğamını tədrisə lazımlı formada oxumuşam deyir. Cahargah, Zabul Seygah və Şur muğamları isə hazırdır. Lentə yazdırmaq qalır. Şüştər və Humayun hələ ki qalıb deyir. İndi bu barədə sual verəcəm ona. Mələk xanım Şüştər və Humayunu hələ yazdırmayıb. Aha, bax o. Niyə? Bilirsiniz nəyə görə? Bir söz də var ki, bu muğamlar doğrudan elə bir muğam, elə bir janrdır ki, bunu illər keçdikcə dərk eləyirsən. Mən deyərdim ki, mən bütün muğamları oxumuşam, amma çoxlarını lentə yazdırmamışam. Niyə görə? İlləri gözləyirəm ki, artıq onlar o yaşa çatanda onu artıq lentə yazdıracam və bu qalacaq. İnsan yaşlandıqca onun səsi daha yaxşı oturuşur. 15 il əvvəl mən rast muğamını yaza bilməzdim. Mən mahur hindi, çargah muğamını yaza bilməzdim. Mən 1-2 il bundan əvvəl yazmışam bu muğamları. Və bilirəm ki, mən lap 20 il də keçsə, tutaq, mən bundan razı qalıram. Mən artıq bundan razılaşıram. İndi bəlkə Allah qismət eləyə, bəlkə indi 1-20 ildən sonra mən onu təzədən oxuyaram. Və oxusam,
bu ifamı beğenmeyeceğim. Hı hı. Çünkü onda o hislerim tamam ayrı olacak, yanaşma terzi ve onda o muğamı tamam bir ayrı yaşla, ayrı beyinle, ayrı yüreğle derkeleyeceğim. Ve bu ona göre böyle olur. Bilirsiniz. İstiqamete bölürler. Şirvan, Bakı ve Qarabağ. Siz de misal verirsiniz. Hərimiz bir rayonlanıq. Bu ləhcəmizdən, yani bir dənə Şirvan tərəfdə o bilinmir. Təmiz diksiya var da. Yani bugün biraz Şirvan tərəfdə biraz o söz uzatmaq var, ama bilinmir müəyyən ki. Müəyyən istiqamətlər var ki, müəyyən sahələr var ki, çox özür istəyirəm. Burada bölgə mütləqdir, müdaxiləmə görə özür istəyirəm. Məsələn, biz Bakıda, Bakı kəndlərində hansısa aşıq yetişdirə bilmərik. Və yaxud əksinə, hansısa dağ ətəyi kənddə biz meyxana ifaçısı yetişdirə bilmərik. Niyə? Bu iqlim, insan... Allah Taala hər janrı elə bilir ki, bir yerə ayrıb da. Bu nədən qaynaqlanır? Yəni ki, bir iqlimə uyğun hansısa bitki, ot yetişirsə, insan faktoru da canlıdır və o iqlimə uyğun inkişaf edir, yetişir, boya başa çatır. Amma muğam elə bir sahədir ki, bu muğamın... Səpələni. Bəli. Yəni, hər bir kəsini... Yəni, Lənkəran zonasından da ifaçımız var bizim, hə? Canəli müəllim Lənkərandandır, hə? Məsəl üçün, Mələk xanım Şamaxdandır. Sonra... Arif Babayev Qarabağdandır. Qulu Əskərov o boyda sənətkar, Səlyandandır. İndi biz Bakı, Şirvan, Qarabağ böləndə biraz elə bir onların da qəlbinə toxunmuş oluruq ki, tək Bakı, Şirvan... Biz ümumilikdə muğamın qəlbinə toxunmuş oluruq sanki. Yəni, çünki bizim... muğam insan fəlsəfəsinə köklənən bir sahədir. Muğam insan hissiyatını, təlatümünü özündə cəmləyən bir sahə olduğu üçün bunda artıq region söhbəti ola bilməz, iqlim söhbəti xüsusən ola bilməz. Biz indi deyirik, muğamın beşiyi Qarabağdır. Qoy olsun əlbəttə muğamın beşiyi, çünki böyük dahi sənətkarlarımız çıxıb Qarabağdan, heç sadalamaqla bitmək bilmir. Biz Azərbaycan incəsənətindən danışsaq, mədəniyyətindən danışsaq, milli mənəvi sərvətlərimizdən danışsaq, bizə günlər kifayət eləməz, bizə deyək ki, aylar kifayət eləməz. Amma bizə verilən, bax, bu zaman çərçivəsi artıq başa çatdı. Yəqin ki, söhbətimizdən razı qalarlar. Dediyim sözü dəyişdirib elə bir formada yazırlar ki, mətbuatdan qorxuram. İllərdir sənətdəyim, suyu üfrə-üfrə içmişəm ki, haqqımda pis fikirlər olmasın, deyir. Görəsən bizim haqqımızda nə düşünür? Ürəyini oxuya bilməsəm də, sual verim, görüm nə deyir. Mələk xanım Əyibova razı qaldı mı bizdən? Çox səmimi, yəni, söhbətimiz oldu. Mən elə düşünürəm ki, əlbəttə səmimi suallar idi. Mən də düşünürəm, səmimi cavab verdim. Mənə gəl, başqa suallar belə qalmadı nəsə.
Hə, yəni ki, eşidib eşidəcəyiniz bütün sualların hər birini biz sizin özünüzdən eşitmiş olduq. Çünki bəzən müğənnilərin, sənətkarların zəif bir yeridir ki, deyilən bir sözün təksib formasını, yaxud da ki, başqa formasını eşitmiş olurlar və bu da onların qıcığına səbəb olur. Bu mənada biz daha obyektiv və daha gözəl şəkildə, səmimi şəkildə sizinlə söhbət etdik. Təşəkkür edirəm mən sizə, var olasınız. Səsinizə qüvvət, ürəyinizə qüvvət, qələminizə qüvvət. Biz xalqımız adından sizdən konsert proqramı gözləyirik. Biz jurnalistlər adından sizdən maraqlı müsahibələr gözləyirik. Mən yəni konsertlər də verirəm. Xarici ölkələrdə çox konsertlər olur. Hər zaman biz sizi görmək istəyirik. Hər zaman biz sizin səsinizi eşitmək, simanızı görmək istəyirik. Bax, bu təbəssümünüzü bizdən əsirgəməyin. Bax belə, əziz tamaşaçılarımız, daha bir Xəzərin sahilində daha bir gözəl qonağımızla sizinlə bərabər olduq. Ümid edirəm ki, qəlbimizin hərarəti ilə sizin evinizə, ocağınıza bir istilik bəxş edə bildik. Sevilən müğənni, xalq artistimiz Mələk xanım Əyubova bugün bizim həm söhbətimiz idi. Görüşmək ümidi ilə Allah amanında.